Herkəsə salam, Xırdalanın tam mərkəzində. Torpağın solda heç 40-45 minə bu ərazidə tapmaq qeyri-mümkündür. Cəmi 23 min manata əsas yoldan 100 metr məsafədə. Bütün sayğazlarda bax çəkdik, göstərdik. Keçək evin istəqdimatına. Bax, belə bir evdə bütün əşyalar ilə birlikdə girişdən solda sanuzelidir. Tam təmirli, aksesuarlarına kimi də qoyulub. Bir otaqdan ibarətdir. Bax, solda isə belə bir mətbəxti var. Mebeli də quraşdırılıb. Bura isə həmin dediyimiz o bir otaq. Tam təmirli, yeridəki laminat olan, Xırdalanda ana yoldan, əsas yoldan cəmi 100 metr məsafədə. Bax, belə bahalı konserlərlə birlikdə cəmi 23 min manata təklif olunur.